həqiqi səbir, savab yazılan səbir odur ki, ilk alında gələn səbirdir. O vaxtı gəldisə, səbir elədinsə, onda o savablar yazılır. Sonradan olan səbir, o səbir sayılmır. Çünki insan məcburdur artıq. Ondan sonra eləməğa səbir məcbur. Çünki insan özünə gələndən sonra başqa heç bir şey çıxış yolu tapa bilmir. O heyvani səbir. Həqiqi səbir odur ki, insanın başına ilk anında, yəni müsibət gəldisə, yəni səbirli olur və savabını da Allahdan gözləyir. Və yuhsunu ən yəqulə innə lillə və innə li raciun. Bu sözləridir. Biz Allahdan dönmüşük, Allaha da qayıdacaq. Allahım məcini fi musibəti və xluf li xayran minə. Allahım mənim müsibətimə əcir ver, mükafat ver və mənim müsibətimi ondan da daha xeyirli ilə əvəz et. Həmcə faydalarını odur ki, havaq insan səbir eləyərsə ona tərif olur, ilk alında olan səbir. Sonra əgər məsələn insan başına məsələn nəsə düşdüsə, niyə düşdü dedisə, uca artıq adam səbirdən çıxdı. Çünki dili ilə şikayət elədi. Amma sonra uca artıq başına düşəndən sonra, o sözü deyəndən sonra, ucu ondan sonra da deməsə, savab yoxdur. Ucu getdi. Ona görə, inna lillahi və inna ilayhi raciun. Və yaxud da ki, məsələn, insanın əzizi getdisə, dedi, niyə görə öldü? Və yaxud da ki, o cavan idi. Belə sözlər işlətdisə, savabı getdi. İnsan səbirli olmalıdır və savabını da Allahdan istəməlidir. O bilməlidir ki, Ənnə lillahi mə əxədə. Allah nəyi götürübsə, o Allahındır. Nəyi veribsə, yenə o Allahındır. Və hər şey onun yanında müəyyən bir vaxta kimidir. Yəni, hamı öləcək. Hamı öləcək. Allah qatında hamının əcəli müəyyən bir vaxta kimidir. Səbirin yanında ağlamaq səbiri yox edir. Səbiri yox edir. Ona görə Peyğəmbər s.ə.v. deyir ki, Allahdan qorx, səbirli ol. Bir insan gedir qəbirin yanında ağlayırsa, o adamda yəni səbir yoxdur, səbirin mükafatını götürmür. İnsanlar var ki, yəni imtihan olunurlar. Yəni onun yaxını ölür, meyti ölür. Və o, qəbrin yanında fırlanır və ağlayır. Bu da həqiqətən də səbiri yox eləyir. Yəni, bu adam səbirli sayılmır. Bu adam nə almır? Səbirli sayılmır. Bəl nəqul idə şi'tə ən tənfə'l meyyit fəd'ullah və ən fi beyt. Əgər sən öz meyyitin üçün, yəni ölü üçün, yəni sənin sevimli olan bir meyyit üçün fayda vermək istəyirsənsə Allaha dua elə, sən evində olduğun halda. Ən gözəl budur. Ehtiyac yoxdur, sən qəbristanlığa gələsən, ağlayasan və başqa hərəkətlər eləyəsən. Bir insan deyir, qəbrin yanına gələrsə, öz əzizinin yanına gələrsə, həmişə insanın beynində o meyit qalır. Onun zehnində həməşə onu fikirləşir. Onu fikirləşir və ondan uzaq olmur. Hine izin la yensə musibət əbədən. O insan heç vaxtı müsibətini unutmur. Çünki Allah Teala'nın rəhmətindəndir ki, bizim başımıza gələn müsibətləri Allah Teala unutdurur. Amma sən əksinə Allah Teala'nın rəhmətini götürmürsən və o müsibəti həməşə xatırlayırsan. Olmaz yəni. İnsan yəni bu şeyi eləməməli. İnsan üçün ən əfsəl odur ki, müsibəti unudur. Yəni, fikir vermir. Ona görə öldüsə ölür. Peyğəmbər səsəm nədir? Tez bastırır. Bəzi insanlar var ki, o ölünü evdə saxlayırlar. İnsan onun yaxınları gördükcə ağlayır, gördükcə kədərlənir. Əslində öldüsə, hətta gecə ölsə belə, gecə ilə bastırılır. Bu sünnədir. Gecə ilə bastırılmalıdır. Yəni, çünki
ölü istəyir ki, öz yerinə vaxtında çatsın. Bu birinci fayda. Həmçinin oradakı cəmaat, özünün yaxınları, onu gördükcə müsibəti biraz da güclənir, biraz da kədəri çoxalır və həmçinin də Allah qorusun, yəni Allahın qəzəbini insan qazana bilər. Artıq sözlər işlətmək.